Salam əziz dostlar, xoş gördük sizləri. Məntiq dərsinə davam edirik. Keçən dərsdə demək biz şərti istisnai loqizmin mexanizmi haqqında, nəticə almağın mexanizmi haqqında danışdıq. İndi isə gəldik təqsimi istisnai loqizmin nəticə almağın mexanizmindən danışacağıq. Təbii ki, təqsimi silloqizmi biz bundan əvvəlki dərslərdə qeyd etdik ki, təqsimi silloqizm 3 növə bölünür. Dedik ki, qapalı ciddi təqsim, açıq ciddi təqsim və qeyri-ciddi təqsim. Və bunların üçünü də hamısını qeyd etdik. Mən istəmirəm bir daha təfərrüatına varım, geniş izah edeyim. Zaten biz bunları öyrəndik. İndi isə bu 3 növ istisnai silloqizmdə nəticə almağın yollarını araşdıracağıq. Birinci gəlirik, qapalı ciddi təqsim. Təbii ki, burada söhbət istisnai silloqizmdən gedir. Yəni, bir silloqizm istisnai silloqizmdir və o istisnai silloqizmdə 3 hissədən ola bilir. Qapalı, açıq, qapalı ciddi təqsim, açıq ciddi təqsim və qeyri-ciddi təqsim. İstisnai silloqizm, yəni təqsimin bölümündən danışacaq. Təqsimi silloqizm istisnai də ola bilir və istisnai də 3 növü ola bilir ki, o 3 növündə əvvəldə keçmişdik. Biz gəlirik, bir silloqizmi təhlil edirik. Bu silloqizm qapalı ciddi təqsimdir və həmçində istisnaidir. Məsələn, qeyd edirik ki, məsələn, ədəd ya cütdür, ya da təkdir. Bunu gətirmişdik və demişdik ki, bu qapalı ciddi təqsimdir. Qapalı ciddi təqsim deyəndə, yəni ikisindən biridir. Qapalı ona görə deyilir. Ya ədəd cütdür, ya da tək. Bu ikisinin arasındadır. Yəni qapalıdır. Və həmçinin burada ciddiyyət var. Yəni ikisindən biri olmalıdır, başqası ola bilməz. Mütləq ikisindən biri olmalıdır və ikisi aradan gedə bilməz. Yəni bu mənadakı ədəd nə cüt olsun, nə tək olsun, bu qeyri-mümkün deyil. İkisindən biri olmalıdır. Və burada ədəd ya cütdür, ya təkdir dediyimiz zaman 4 formada biz nəticə ala bilərik. Məsələn, istisnasını gətirir birinci. Deyəndə, məsələn, ədəd ya cütdür, ya təkdir. Misal üçün deyirik ki, burada da biz gətiririk istisnasını. 4 cür istisna gətirə bilərik. Deyə bilərik ki, bilirik ki, x cütdür. İstisnasını gətirdik, deməli, tək deyil. Məsələn, bunu yerinə gətiririk ki, ədədin yerinə gətiririk. Deyirik ki, 4 ya cütdür, ya da təkdir, ikisindən biri olmalıdır. Bunu gətiririk. Və burada da deyirik ki, bilirik ki, istisnasını gətiririk. 4 cütdür, əgər cütdürsə, deməli, nəticə olacaq ki, 4 tək deyil. Və yaxud da indi başqa bir şey gətirə bilərik. Məsələn, deyə bilərik ki, bunu yerinə deyirik. Məsələn, 3 ya cütdür, ya da təkdir istisnasına belə gətirə bilərik ki, bilirik ki, 3 təkdir. Təkdirsə, deməli, 3 cüt deyil. Və yaxud da istisnasını başqa cür gətirə bilərik. Deyə bilərik ki, məsələn üçün, həminki kimi 3 ya cütdür, ya təkdir. İstisnasını da gətiririk ki, bilirik ki, 3 cüt deyil. Cüt deyilsə, deməli, təkdir. Və dördüncüsünü də belə gətirə bilərik. İndi isə başqa bir formada gətiririk. Deyirik ki, məsələn, 4 ya cütdür, ya təkdir. İstisnasını gətiririk ki, bilirik ki, 4 tək deyil. Tək deyilsə, deməli, cütdür. Yəni, bu formada istisnalarını gətirib və nəticə əldə etmək olar. Burada da biz 4 dənə formada təhlil edəndə 4 nəticə, 4 dənə distur, nəticədən 4 dənə distur meydana gəlir. Birincisi, məsələn, birinci bu idi ki, birinci tərəfi iqrar etməklə ikinci tərəfi inkar etdik biz. Məsələn, biz dedik ki, bilirik ki, məsələn, x cütdür. Bunun yerinə, məsələn, gətiririk 4. Deyirik ki, ədəd ya 4-dür, ya təkdir. Burada da deyirik ki, bilirik ki, üzr istəyirəm, 4 ya cütdür, ya təkdir. Burada da qeyd edirik ki, bilirik ki, 4 cütdür, deməli, tək deyil. Əgər bunu gətirsək, bu istisna ilə bu anlaşılır ki, biz birinci tərəfi iqrar edirik, birinci kiçik müqəddimənin
birinci tərəfini iqrar edirik, ədəd ya cüddür və biz onu iqrar etdik. İkinci tərəfi isə inkar edirik. İkinci tərəf də nə idi? Deməli, tək deyil. Burada gətirdik ki, 4 ya cüddür, ya da təkdir, təkdiri inkar edirik. Və ikinci isə, ikincidə məsələn qeyd etdik ki, misal olaraq üçü gətirdik, dedik ki, ədəd 3 ya cüddür, ya təkdir. Burada istisnasını gətirdik, bilirik ki, 3 təkdir, deməli, 3 cüd deyil. Burada da nə olur? İkinci tərəfi iqrar edirik, kiçik müqəddimədə birinci tərəfi inkar edirik. Çünki biz kiçik müqəddimədə nə dedik? Dedik ki, 3 ya cüddür, ya təkdir. Burada biz ikinci tərəfi inkar etdik, tək olmağı inkar etdik, amma daha doğrusu çox üzr istəyirəm, ikinci tərəfi iqrar etdik. Biz burada tək olmağı iqrar etdik, çünki dedik ki, 4 ya cüddür, ya təkdir. Tək olmağı iqrar etdik, amma cüd olmağı birinci tərəfi artıq nə edək? Birinci tərəfi inkar etdik. Sonra üçüncüdə isə həmçində, da mən bunu bir-bir sadalamıram, vaxtımız çox çəkməsin. Üçüncüdə isə birinci tərəfi inkar edirik, ikinci tərəfi iqrar edirik. Dördüncü isə ikinci tərəfi inkar edirik, birinci tərəfi iqrar edirik. Yəni, qapalı ciddi təqsimdə istisnai sillogizm, əgər biz istisnai sillogizmdə sillogizm gəlib qapalı ciddi təqsim olsa, burada 4 forma yarana bilər. 4 formalardan budur ki, kiçik müqəddimənin birinci tərəfi dediyim kimi ya gər iqrar olunur, ikinci tərəfi inkar olunur və yaxud da ikinci formada budur ki, ikinci tərəfi iqrar olunur, birinci tərəfi inkar olunur və s. 4 dənə forma yaranır burada. Demək dostlar, qapalı ciddi təqsimdə istisnai sillogizmin qapalı ciddi təqsim olsa, burada 4 nəticə əldə etmək olar. 4 bu növündə, yəni təqsimi istisnai sillogizmin bu növündə nəticə almaq üçün 4 düstur vardır. Yəni, 4 dənə düsturla biz gəlib nəticələr əldə edirik. Müxtəlif nəticələr əldə edirik. Sonra gəldik növbəti, dedik ki, təqsimi sillogizmin ikinci növü isə açıq ciddi təqsim idi. İndi gəldik açıq ciddi təqsimə. Məsələn, açıq ciddi təqsimdə də biz burada iki forma yarana bilər. Bu, məsələn, birinci dediyimizdə 4 dənə idi, burada isə iki forma yarana bilir. İki distur belə deyək, əldə edə bilərik. Misalı deyək, cisim ya qaradır, ya ağdır. Məsələn, deyək ki, cisim ya qaradır, ya ağdır. Bunda qeyd etdik açıq ciddi təqsimlərdir. Yəni, bu ikisinin arasında təkcə yerləşmir, başqası da ola bilər. Məsələn, cisim nə ağdır, nə qaradır, qırmızıdır. Bunu qeyd etmişdik. Burada isə bunun indi istisnasını gətiririk. Deyirik, cisim ya qaradır, ya ağdır. İstisnası bu olacaq ki, bu cisim qaradır. Onda əgər bu cisim qaradırsa, deməli, bu cisim ağ deyil. Və yaxud da ikinci formatda ola bilər ki, cisim ya qaradır, ya ağdır. Deyirik ki, bu cisim ağdır. Nəticədə bu olacaq ki, deməli, bu cisim qara deyil. Burada iki dənə yol, belə deyək. Nəticə almaq üçün iki yol var burada. Burada nədir? Birinci tərəfi iqrar edirik, ikinci tərəfi inkar edirik. İkincisi budur ki, ikinci tərəfi iqrar edirik, birinci tərəfi inkar edirik. Çünki biz dedik ki, cisim ya qaradır, ya ağdır. Sonra istisna gətirdik, bu cisim qaradır. Bu cisim qaradır deyəndə kiçik müqəddimənin birinci tərəfini, yəni qara olmasını iqrar edirik. Amma ikinci tərəfi, yəni ağ olmasını, çünki nəticədə bu olur ki, deməli bu cisim ağ deyil. İkinci tərəfinin ağ olmasını inkar edirik. İkinci formada isə cisim ya qaradır, ya ağdır, bu cisim ağdır, deməli bu cisim qara deyil. İkincisi budur ki, ikinci tərəf, biz indi ikinci tərəfi iqrar edirik. Yəni, ikinci tərəfi iqrar etməklə birinci tərəfi inkar edirik. Burada indi bu cisim ağdır, ağ olmağı İqrar etdik, çünki ikinci tərəfi idi kiçik müqəddimədə. Amma qara olmasına gələndə birinci tərəfi inkar edirik. Çünki deyirik ki, bu cisim qara deyil. Burada iki forma yarana bilir. Demək, açıq ciddi təqsimli istisnai sillogizmdə iki cür nəticəyə çatmaq olar. Yəni, belə desə, iki distur burada əldə etdik. İki disturla fərqli nəticəyə çatmaq olar. Sonra gəldi qeyri-ciddi təqsimli istisnai sillogizm. Qeyri-ciddi təqsimli istisnai sillogizmə gəldik. Məsələn, deyirik ki, varlıq ya canlıdır, ya da qeyri-insan.
varlıq yadsanlıdır ya da qeyri insandır. Bunu da mən istəmirəm təhlil eləyim. Ümid edirəm bu yadımızda qalar bu 3 dənə növ olan sillogizm, yəni təqsim sillogizm yadımızda qalar. Varlıq ya canlıdır, ya qeyri insan dediyimiz zaman istisnai cümlədə burada da əgər biz qeyri-ciddi təqsimi istisnai formada gətirsək, burada da iki forma yaranacaq. Məsələn, deyirik ki, varlıq ya canlıdır, ya da qeyri insan. İndi istisnalar gətirir. İki dənə istisna ola bilər. Deyə bilərik ki, bu varlıq canlı deyil. Əgər desək, onda bu varlıq canlı deyil, nəticə olacaq ki, deməli, qeyri insandır. Və yaxud da deyə bilərik ki, ikinci istisnanı gətirə bilərik. Deyə bilərik ki, varlıq ya canlıdır, ya qeyri insan. İstisnada da gətirir ki, bu varlıq qeyri insan deyil, nəticə budur ki, deməli, canlıdır. Burada da iki dənə distur əldə etdik və iki dənə fərqli nəticə oldu. Deməli, birincisində birinci tərəfi inkar etdik. Kiçik müqəddimən birinci tərəfi inkar etdik, ikinci tərəfini iqrar etdik. Çünki dedik ki, varlıq ya canlıdır, ya qeyri insan. Bu da o deməkdir ki, indi istisnasını gətirik, bu varlıq canlı deyil. Əgər desək, bu varlıq canlı deyil, kiçik müqəddimənin birinci tərəfini inkar edirik. Amma ikinci tərəfini nəticə olur ki, deməli qeyri insandır. Kiçik müqəddimənin ikinci tərəfini isə iqrar edirik. Amma bu birisi olan istisnada ki, gətirdik, dedik, bu varlıq qeyri insan deyil, deməli canlıdır. Burada artıq ikinci tərəfi inkar edirik, çünki bu varlıq qeyri insan deyil, kiçik müqəddimənin ikinci tərəfi idi. Nəticədə deyirik, deməli canlıdır, deməli canlıdır sözü ilə də biz təbii ki, birinci tərəfi iqrar edirik. Burada da iki dənə forma yarana bilir. Bu da dostlar, qeyri-ciddi təqsimli istisnai sillogizmin iki disturundan iki nəticəyə çatmaq olar. Demək, bu təqsimi olan sillogizmdə dedik, üç dənə növ var burada. Qapalı ciddi təqsim, açıq ciddi təqsim və qeyri-ciddi təqsim. Bunları saydıq, mən bunları izah etmədim day. Və dedik ki, qapalı ciddi təqsimdə 4 dənə distur ola bilir və 4 dənə nəticə çata bilirik. Amma açıq ciddi təqsimdə və qeyri-ciddi təqsimdə bunlarda istisna olsa, istisna cümləsi olsa, bunlar hər biri 2 disturla 2 nəticəyə çatmaq olur. Bu da dostlar, bizim dərsimizin sonu, yəni təbii ki, sillogizm haqqında, istisnai sillogizm haqqında olan dərsimizin sonu idi. İndi isə gəldik, dostlar, induksiya və analogiya. Təbii ki, induksiya və analogiya haqqında biz deduksiya, induksiya və analogiya haqqında qısa olaraq danışdıq, amma burada geniş bir təhlil tələb olunur. Yadınızdadırsa dostlar, biz bir neçə cavab verdik. Biz qeyd etdik ki, deduksiyada insan yəqinə çata bilir. Çünki ümumidən xüsusiyə biz gəlib. Hərəkət burada ümumidən xüsusi olur. Ümumi bir qanunu qəbul edirik və ümumi qanun vasitəsilə bəzi xüsusi şeyləri, yəni ümumi qanunu xüsusi şeylərə tətbiq, nəsnələrə tətbiq edirik. Məsələn, bir misal da demişdik, tutaq ki, dedik ki, Əhməd insandır. Bütün insan düşünəndir, Əhməd düşünəndir. Bütün insan düşünəndən biz gəlib nəticə çatırıq ki, bu ümumi bir qanundur. Biz bundan gəlib nəticə çatırıq ki, xüsus olan o Əhmədə, Əhmədin də düşünən olmasını gəlib nəticə əldə edirik bununla. Və iradlar da oldu. Təbii ki, iradlar da oldu. İradlara bir dənə cavab verdik. Səhv etmirəmsə, biz bir dəfə bir dənə cavab vermişdik. Amma burada bir neçən cavab verəcək, yeni bir cavab olacaq və fərqli iradlar olacaq və o fərqli iradların cavabı olacaq. Çünki demişdik ki, biz müəyyən bir dərsi keçməliyik ki, o iradları gətirə bilək. Biz keçməsək, o iradları gətirə bilməyəcəyik, başa düşməyəcəyik. Yadınızdadırsa, biz demişdik ki, bəziləri İrad etdilər ki, bəzi alimlər irad etdilər ki, ümumiyyətlə, deduksiya ilə nəticə çatmaq mümkün deyil. İnsan ancaq induksiya ilə gəlib nəticə çata bilir. Və təbii ki, qeyd etdi ki, Muhammed Baqir Sədr də bu fikirdədir ki, bəzən gəlib insan xeyr deduksiya ilə nəticə çata bilir. Muhammed Baqir Sədr kökündən deduksiyanı inkar etmir.
Sadəcə olaraq Aristotelindən fərqli cəhətləri var. Onların arasında fikir münaqişəsi var. Məsələn, mütəvatir bəhsində ki, onu 5 fənddə gələcək dərslərdə o harda fikir ayrılığı var, onu deyəcəyik. Aristotelinlə Məhəmməd Baqır Sədrin fikir ayrılıqlarını deyəcəyik. Amma burada təbii ki, hər ikisi eyni fikri qəbul edirlər və hər ikisi də deyir ki, xeyr, insan deduksiya vasitəsilə nəticə əldə edə bilər. Və qeyd etdik ki, hətta Məhəmməd Baqir Sədr də bu kimi iradlara öz kitabında məşhur bildiyimiz İnduksiyanın məntiqi əsasları adlı kitabı var, orada da cavablar verir. Bizim bir iradımız bu idi ki, biz qeyd etdik ki, insan heç bir zaman bəzi alimlərin iradları deduksiya vasitəsini nəticə əldə edə bilməz. Nəticəni biz niyə əldə edirik? Dedik ki, çünki nəticəni ona görə əldə edirik ki, məhz olan bir şeyi məluma çevirək. Bizim üçün aydın olmayan bir şeyi aydınlaşdıraq. Bizə yəni bu lazımdır. Amma irad etdik, irad etdik. Dedik ki, axı insan gəlib deduksiyada heç bir yeni nəticə əldə etmir ki. Və ona cavab verdik, başqa cavab da verəcək. Məsələn, tutaq ki, bir misal deyək. Deyirik, Əhməd canlıdır. Bütün canlı cisimdir, Əhməd deməli cisimdir. Bu deduksiyadır. Bütün canlı cisimlə gəlib bu nəticə çatırıq. İrad bu idi ki, Əhməd cisimdir, yeni bir nəticə deyil. Zatən sən bilirsən ki, Əhməd cisimdir. Niyə? Çünki sən ki, gəlib dedin ki, bütün canlı cisimdir. Elə Əhməd də onun içərisində gedir. Və sən bütün canlının cisim olmasını bilirsən. Sən iki dənə müqəddiməni qurursan ki, o məlum olan, bildiyin müqəddimələri qurursan ki, o məlumatlar vasitəsilə, sənin üçün məcrü olmayan müqəddimələr vasitəsilə bu məcrü olan görəsən Əhməd cisimdir yoxsa yox, onu məluma çevirəsən. Sən burada Əhməd cisimdir deyəndə zaten sən bilirsən ki, Əhməd cisimdir. Yeni bir şey deyil. Çünki sən deyirsən bütün canlı cisimdir, Əhməd də onun içərisindədir. Yəni bütün canlı cisimdir, sən necə bilmirsən ki, bütün canlı cisimdir? Təcrübəndən bir-bir keçirmirsən. Ona görə bu deduksiya heç zaman keçərli deyil. Və cavab da olaraq dedik ki, xeyr, burada söhbət o deduksiyadan gedir ki, tam üzr istəyirəm. Burada deduksiya keçərlidir, düzgündür. Amma burada deduksiyanın içərisində tam olan induksiya olsa onda keçərli deyil. Çünki onların iddiaları bu idi ki, deduksiyanın içərisində induksiya var. Bütün canlı cisimdə necə gəlib çatmışsan, bir-bir təcrübə eləmişsən, bu da induksiyaya qayıdır. Və yeni bir nəticə əldə olunmur burada. Cavab olaraq dedik ki, əgər bu induksiya tam olsa siz deyən də, amma məsələ burasında ki, bu tam deyil, axı biz naqis induksiyadan söhbət edirik. Əhməd canlıdır, bütün canlı cisimdir, biz Əhməd ilə təcrübə etməmişik. Sadəcə bilirik ki, Əhməd canlıdır, bəzi canlılara təcrübə eləmişik və onun vasitəsilə, bəzilərin vasitəsilə yeni bir nəticə gəlib çatırıq ki, Əhməd cisimdir. Əgər belə olsa, təbii ki, onda bu heç də belə deyək, bildiyimiz bir şey deyil. Əhməd cisimdir bizim üçün yeni bir şey olacaq. Həmin o dəmir misalında da gətirmişdik bunu. Bu birinci cavab idi, bunu cavab vermişdik. İkinci cavab da budur ki, axı bəzi məsələlər var ki, biz heç vaxt onları induksiya eləmirik. Yəni təcrübədən bir-bir keçirib ümumi nəticəyə gəlib çatmırıq. Biz onları qəbul edirik. Ümumi qanun kimi zaten qəbul edirik. Bir-bir onları təcrübə etməyə ehtiyac yoxdur. Heç edə də bilmərik, belə desək. Ehtiyac yoxdur etməyə. Zaten biz onu qəbul bilirik ki, yəni bu şey məsələn qeyri-mümkündür. O da nə? Məsələn tutaq qeyd eləyək. Paradoks qeyri-mümkündür. Və yaxud da dairə qeyri-mümkündür. Yəni bunlar ümumi qanunlardır, qəbul etdiyimiz qanunlardır. Təsəlsül məsələn qeyri-mümkündür. Təsəlsüllə heç bir şey əldə etmək olmur. Dairə ilə heç bir şey əldə etmək olmur. Çünki dairə baş verir orada və təsəlsül baş verir. Uzanır, gedir, bir nəticə gəlib çatmırıq. Bu bir əqli qanundur ki, biz bunu qəbul edirik. Ən asan variantını deyim. Paradoks qeyri-mümkündür deyəndə, hamı qəbul edir ki, bəli, paradoks qeyri-mümkündür. Yəni, təbii ki, ağıllı insan, düşünə biləcək insan, onun zehnində heç bir problem olmayan yoxdursa, belə bir insan qəbul edir ki, paradoks qeyri-mümkündür. Yəni, mən burada deyim ki, kitab həm var, həm yox, kitab həm vardır, həm yoxdur. Yox, belə bir şey olmaz. Ya vardır, ya yoxdur. Bu, əqli bir qəbul etdiyimiz qanundur. Biz bəzən elə şeyə gəlib çatırıq ki, görür, məsələn, bir şeyin var olub, yox olmasını biz hamısını təcrübədən keçirdik, gəlib bu nəticəyə çatdıq ki,
paradoks qeyri-mümkündür. Bir nəticədir, paradoks qeyri-mümkündür. Necə gəlib o nəticəyə çatdın sən? Bir-bir götürdün, bütün o nəsnələri sən təcrübədən keçdin, bu nəticəyə gəlib çatdın. Xeyr, sən təcrübədən keçirmədin və bunu qəbul edirsən. Bu da deduksiya deməkdir, induksiya demək deyil. Deməli, bəzi şeylərin ki, gəlib biz təhlil edəndə görürük ki, bəli, orada biz deyə bilərik. Məsələn, bu kitab həm var, həm yoxdur, ola bilər. Xeyr, həm var, həm yoxdur, ola bilməz. Çünki paradoksdur, bu paradoksdur qeyri-mümkündür. Biz ümumi bir qanunu, ümumidən xüsusiyə, yəni ümumi qanunu xüsusi nəsnələrin hamısına tətbiq edə bilirik. Day, burada biz nəsnələri araşdırıb bu ümumi qanunu gəlib çatmırıq. Ona görə də kökündən deduksiyanı inkar etmək heç də düzgün deyil. Və deyəmərik ki, bütün deduksiyanın içərisində induksiya yatır. İnduksiya yata bilər, induksiya var onun içərisində. Amma biz burada söhbət ya naqis induksiya olsa, yeni nəticə əldə etsək, bəli, bizim üçün o yenilik olacaq. Və yaxud da heç ümumiyyətlə induksiya yoxdur onun içərisində dediyimiz bu paradoks kimi. Biz heç də bir-bir təcrübə eləyib gəlib paradoks qeyri-mümkünlüyünə çatmamışıq. Bu da belə bir cavab idi. Keçən dəfə dediyimiz iradın ikinci cavabı. İndi gəldik başqa yeni bir irada, dostlar. Yaxşı bir iraddır, bu düşünürəm. Və ona görə də dedik ki, biz bəzi dərsləri keçməliyik. Figurlar, 4 dənə figur var idi və ən əsası birinci figur idi. O birinci figuru bilməliyik ki, bu iradda tətbiq edə bilək. Birinci figurda, yadınızdadırsa biz qeyd etdik ki, birinci figuru gətirəndə biz nə dedik? Və birinci figuru, ikinci figuru, üçüncü figuru, dördüncü figuru, hamısını bunların təhlil etdiyik. Dedik ki, birinci figurda, demək, kiçik müqəddimədə birinci kiçik termin gəlir, sonra orta termin, böyük müqəddimədə də orta termin gəlir, birinci, sonra böyük termin gəlir. Böyük müqəddimədə orta termin gəlir, birinci, sonra böyük termin gəlir. Belə biz bunu demişdik. İndi bunu bildik, bunu biləndən sonra biz iradlar edirik. Bəziləri belə irad edirik ki, qeyd edirik ki, başqa bir formada. Deduksiyayla nəticə çatmaq qeyri-mümkündür. Deduksiya ümumiyyətlə keçərli, faydasızdır. Nəyə görə? Mən burada yazmışam, istəyirəm, oxuyum onu, təhlil eləyək. Çünki buna görə qeyd olunur ki, böyük müqəddim, məsələn bu misalı götürək, Əhməd canlıdır. Bütün canlı cisimdir, Əhməd cisimdir. Bu misalı zehnimizdə saxlayaq. İndi gəlin bunu təhlil edək. Böyük müqəddiməyə induksiya vasitəsilə çatdıq. Bunu biz qəbul edirik. Məsələn, bütün canlı cisimdir. Bütün canlının cisim olmasını deyir ki, biz induksiya vasitəsinə gəlib çatmışıq. Bu mütləqdir. Yoxsa biz deyəmərik bütün canlı cisimdir. Necə bildim bütün canlı cisimdir? Bir-bir təcrübə etdim. Həmsinin Əhməd də onun içərisindədir. Əhmədin cisim olmasını necə bildin? Əhmədin cisim olmasını elə bütün canlının cisim olması ilə bildim. Çünki Əhməd də onun içərisindədir. Dedik, axı, induksiyadır. Bir-bir biz, bu iraddır, dostlar. Bir-bir biz təcrübə etdik. Əgər desək, böyük, bütün canlı cisimdir, demək, Əhməd də onun içərisindədir. Əhməd də çünki canlıdır. Əks halda belə olmasa, yəni induksiya vasitəsində çatmasaq, Əhməd də onun içərisində olmasa, əks halda deyə bilmərik ki, bütün canlı cisimdir, həmçinin də Əhməd cisimdir deyə bilmərik. Çünki sən necə gəlib araşdırmadan bu söz deyə bilərsən. Niyə? Çünki böyük müqəddimə, kiçik müqəddiməyə bağlıdır. Bütün canlı cisimdir, gəlir, bağlanır, Əhməd canlıdır, ona bağlanır. Niyə? Çünki Əhmədin canlı olması ilə onu da təhlil etdik və ondan sonra gəldik, dedik ki, bütün canlı cisimdir. Bir dənə Əhmədi biz təhlil etməsək, təcrübə etməsək, bütün canlı da cisimdir deyə bilmərik. Onu təhlil etdik deyə bunu gətirdik, dedik, bütün canlı cisimdir. Çünki böyük müqəddimə, kiçik müqəddiməyə bağlıdır. İndi isə nəticə isə Əhməd cisimdir, bu nəticədir. Böyük müqəddiməyə bağlıdır. Bəli, nəticə də böyük müqəddiməyə bağlıdır. Əhməd cisimdir, bağlıdır, bütün canlı cisimdir. Bütün canlının cisim olması ilə bildin ki, Əhməd cisimdir deyə bildin. Deməli, nəticə də bütün canlı cismə bağlıdır. İkinci müqəddimə, bəli, nəticə isə böyük müqəddiməyə bağlıdır. Böyük müqəddimə də təbii ki, nəticəni bilməyə bağlıdır. Biz ki, deyirik, bütün canlı cisimdir.
Biz Əhmədin cisim olmasını da bilirik deyə biz deyirik bütün canlı cisimdir. Əks halda Əhmədin cisim olmasını bilməsək, hələ biz bütün canlıdır cismi deyə bilmərik. Yəni buna gəlib çatan bilmərik. Bir ən böyük bir ümumi qanun belə deyək, icad edə bilmərik deyim, ümumi qanun ortaya çıxarda bilmərik. Əhmədin cisim olmasını bilməlisən ki, bütün canlı cisim olmasını deyə biləsən. Böyük müqəddimədən nəticəni bilməyə bağlıdır, əks halda ümumi qanuna çata bilmərik. Burada da bir irad, yaxşı bunu bildik, burada nə irad olacaq? İrad budur ki, bir şey özünə bağlı olacaq. Bir şey özünə bağlı olacaq. Necə? Yəni, nəticə ki, Əhməd cisimdir, böyük müqəddiməyə bağlı olur, Əhmədin cisim olmasını demək üçün gərək bütün canlı cisim biləsən, yəni bütün canlının cisim olmasını biləsən ki, Əhmədin də cisim olmasını deyəsən, yəni təhlil etsən, bir-bir təcrübədən keçəsən, ondan sonra deyəsən Əhməd cisimdir. Əhməd necə cisimdir, haradan bildin? Bu nəyə bağlıdır? Buna bağlıdır ki, mən bütün canlının cisim olmasını bildim. Demək, burada nəticə böyük müqəddiməyə bağlı olur və həmçinin böyük müqəddimə də nəticəyə bağlı olur. Bəs yaxşı, bütün canlı cisimdir olmasını necə bildin? Gərək Əhmədi də sən orada təcrübə edəsən, ondan sonra deyəsən ki, bütün canlı cisimdir. Bu da o olur ki, burada dövr yaranır. Burada dövr ya, Əhməd cisimdir, bağlıdır bütün canlı cisim olmağa. Bütün canlı cisim olmaqla bağlıdır Əhmədin cisim olmasına. Burada artıq dövr yaranır. Dairə yaranır. Yəni, bir şey özünə bağlı olur. Əhməd cisimdir deyəndə elə, yəni bütün canlı cisimdir deməkdir. Bir şey gəlir, özünə bağlı olur. Bütün canlı cisimdir deyəndə, onun içində Əhməd də var, bir şey təzədən gəlir, özünə bağlı olur. Nəyə ki, başqa bir şeyə bağlı olur. Burada da dairə yaranır, dostlar. Bütün canlı cisimdir gəlir Əhməd cismə, Əhməd də cisimdir bütün canlı cismə, yenə təzədən bütün canlı cisimdir. Yəni belə bir-bir getdikcə burada dairə yanır. Təbii ki, əqlə deyir ki, dairə qeyri-mümkündür. Dairədən yeni bir nəticə əldə etmək heç bir zaman mümkün deyil və burada yeni bir nəticə yoxdur. Məsələn, bir loru misal deyim, tam anlayaq. Misal üçün biz təsəvvür edin ki, məsələn, bir imtihandayıq. 5 nəfərdir. Bu 5 nəfərdən biri deyir ki, mən imtihan yazmağa başlamayacam. Filan kəs başlamasa, mən başlamayacam. O filan kəs deyir ki, mən də başlamayacam. Filan kəs əgər başlamasa, mən başlamayacam. Bunlar bu imtihanı yazmağa bir-birinə bağlıdır. Bu deyir, əgər sən başlamasan, mən başlamayacam. Bu deyir, sən də başlamasan, mən başlamayacam. Yəni, bir-birinə öhdəsinə qoyurlar və burada 5 nəfər arasında dövr yaranır, dairə yaranır, orta bir nəticə çıxmır, orta bir yazı nəticəsi, orta bir imtihan vermə nəticəsi çıxmır. Və ona görə dairədə heç zaman nəticə əldə etmək olmur. Bu da dairədir. Dairədə, dairəyə düşəndə nəticə əldə etmək olmur. Ona görə də burada deduksiya keçərli deyil. İnsan deduksiya ilə nəticə əldə edə bilməz. Bu irad Əbu Səid Əbul-Xeyrin iradıdır ki, bu, İbn Sinanın dövründə böyük şəxsiyyətlərdən olub, hətta İbn Sina ilə 3 gün ərzində bunların elmi mübahisəsi olub, bir evdə qalıblar, 3 gün zərurət olmadan çölə çıxmayıblar, elmi mübarizə aparıblar, mən istəmirəm bunu danışım, tarixini danışım, ehtiyac yoxdur. Əbu Səid Əbul-Xeyrin belə bir iradı var idi və təbii ki, bunun, dostlar, cavabı da var. Cavabı da var. Əgər cavab verə bilməsək, onda biz deduksiyanı kənara qoymalıyıq. Və hətta deduksiyayla bəzi inancımız var ki, deduksiya vasitəsini ispat edirdik, onu kənara qoyacaq. Ya artıq o ispatın heç bir belə deyək, etibarı olmayacaq. Çünki deduksiyanın faydası yoxdur. Artıq biz gərək ancaq induktiv olan ispatlara, əqli nəticələrə keçək. Əqli dəlillərə keçək. Cavab budur ki, dostlar, birinci fiqur vasitəsilə cavab verəcək. Siz ki, gəlib belə irad etdiniz. Əbu Səid Əbul-Xeyr, məsələn, belə bir irad etdi. Sizin bu iradınız birinci fiqur formasında olan iraddır. Birinci fiqur formasında. Birinci fiquru da qeyd etdik. Nədir? Sanki demək istəyirsiniz ki, çünki bu deduksiya, İnki bu deduksiyadan da Əhməd canlıdır, bütün canlı cisimdir, Əhməd cisimdir. Bu deduksiyadır, deduktiv bir əqli nəticə dedik buna. İndi irad etdi o heç.
Çünki burada bütün canlı cisimdir gəlir. Ki, böyük müqəddimədə deduktiv bir sillogizmdir. Amma irad dediniz ki, bəli, bu deduktivdən sadəcə keçərli deyil. Burada keçir, bir faydası yoxdur. Onda siz demək istəyirsiniz ki, sizin bir dəliliniz olmalıdır əvvəla deduktiv olan sillogizminin faydasızlığı barəsində bir dəliliniz olmalıdır. Yəni, bu bir nəzəriyyədir, bədihi deyil, heç kimə bədihi deyil ki, bəli, bəli, hamı elə gəlsin, deyilsin ki, bəli, bu düz deyirsiniz. Deduksiya keçərli deyil, ancaq induksiya biz baş vurmalıyıq. Xeyr, sən bunu yəni ispat etməlisən ki, keçərli deyil, faydalı deyil, bunu ispat etməlisən. Necə ispat edirsən? Sən özün də ispat etməyin, əslində, birinci figur vasitəsilə sən ispat edirsən. Bunun, belə deyək, deduksiyanın faydalı olmamasını, deduksiyanın mənasız olmasını sən gəlib elə deduksiya vasitəsilə ispat edirsən. Özündə birinci figur dedik deduksiya idi. Birinci figur formasında deduksiya vasitəsilə dəlil gətirirsən ki, ispat edirsən ki, belə deyək, ispat da deməsə, yəni nəticə olaraq sən deduktiv vasitə ilə gəlirsən, deyirsən ki, deduksiyanın heç bir faydası yoxdur. Özündə deduksiya ilə gəldin. Axı faydası yoxdur, sən niyə deduksiya ilə istifadə etdin? Bunun faydası olması niyə deduksiya ilə gətirib? Dedin. Məsələn, sən necə deyirsən? Əslində, sənə də bir deduktiv sillogizmin var burada. O da nədir? Sən demək istəyirsən ki, birinci figur dövrdür. Dairə var orada. Qəbul etdin. Çünki biz gətirdiyimiz deduksiya olan sillogizmi dövr adlandırdın. Onda demək istəyirsən ki, birinci figur dövrdür. Sonra ikinci böyük müqəddimədə sən gətirsən ki, demək, birinci figur dövrdür. Bütün dövr qeyri-mümkündür, sən bunu dedin. Nəticə olaraq sən nə deyirsən? Demək, əgər bütün dövr qeyri-mümkündürsə, onda birinci figur da qeyri-mümkündür. Axı, sən ki, bunu gətirdin, dedin, birinci figur dövrdür, dediyimiz birinci figur dövrdür, biz də birinci figurdan gətirmişdik. Bütün dövr qeyri-mümkündür. Nəticə də gəldin, dedin ki, birinci figur qeyri-mümkündür. Axı, bax, bu sillogizmindən sən gəldin, nəyəsə ispat etmək istədin, ispat etmək istədin ki, deduksiya keçərli deyil, faydasızdır, heç bir əqli nəticə əldə etmiyordur. Axı, sənin də bu qurduğun sillogizm deduksiyadır. Axı, sən də gəlib bu deduktiv sillogizmdən əqli nəticə gəlib dedin ki, birinci figur qeyri-mümkündür, yəni birinci figurun heç bir mənası yoxdur, bizim qurduğumuz birinci figurun heç bir faydası yoxdur. Axı, sən də ki, gəlib deyəndə ki, birinci figur qeyri-mümkündür, faydasızdır, elə sən deduktiv olan sillogizmlə gəlib ona cavab verdin. Dedin ki, birinci figur dövrdür, bütün dövr qeyri-mümkündür, birinci figur qeyri-mümkündür. Burada həmin dediyimiz birinci figurun bütün qaydası buradadır. Yəni, birinci figurda nədir? Orta termin, böyük termin falan, indi mən istəmirəm onu da təhlil edeyim. Deməli, sən gəlib, elə bir şeyi aradan apardın ki, elə bir şey vasitəsi ilə aradan apardın, elə bir şey vasitəsini ispat etdin ki, sən sanki bir şey gəlib, deyirsən ki, bu qeyri-mümkündür, amma onu ispat etmək üçün o qeyri-mümkün olan şey vasitəsi ilə ispat edirsən. Belə çıxır ki, sən özündə qeyri-mümkün saymadın, amma bizdə, məsələn, gətirəndə qeyri-mümkün saydın. Bu necə olur? Hə, indi kimsə gəlib deyə bilər ki, yox, istisna var burada. İstisna var. Bəzi deduksiyada istisna var və mənim də bu dediyim istisnalardan, bu deduktiv əqli nəticə istisnalardan biridir. Hamısı deyil, hamısı faydasız deyil. İstisna var. Cavab da budur ki, bu fiq deyil, bu nə bilim, əhkam deyil. Bu, şərti şeylər deyil. İstisnalar bəzən təxsis deyərlər də. Məsələn, istisnalar fikri şərti şeylərdə ola bilər. Bütün, məsələn, fərz eləyək, donuz əti haramdır, amma istisna var. İstisna nə zamandır? O istisna, misal üçün, insan başqa yemək tapmazsa, insan ölərsə, ölümə yaxında olarsa və yaxud indi, məsələn, hamı namazı ayaq üstə qılmalıdır, amma istisna var, kim ayaq üstə qıla bilmirsə, oturan halda qılmalıdır. Sanki bunu bu istisna kimi gətirir. Xeyr, bu şərti olan, fikri olan hökmlərə aiddir. Amma bu əqli hökmlərdir, əqli hökmlər. Əqli hökmdə təbii ki, heç zaman istisna qəbul etmir. Əqli bir şey hökm etsə elə bu cürdə olmalıdır. Çünki biz oturaq fikirləşək, heç zaman əqli hökmdə istisna tapa bilmərik. Qeyri-mümkündür istisna olsun. Əgər bir şey, məsələn, paradoks qeyri-mümkün, sırf və salam, qeyri-mümkündür. Yox, istisnası var, xeyr, nə istisnası? Qeyri-mümkündür. Əgər deduksiya
fayda vermirsə, deduksiya batildirsə, lap fikir terminindən deyəsək, məsələn, batildirsə, o deməkdir ki, bütün deduksiya batılı olmalıdır. Bütün deduksiya batılı olmalıdır. Yox, istisna var, bu əqli bir hökmlərdir, bu fikri hökmlər deyil. Odur ki, Əbu Səid Əbülxidrin gətirdiyi bu iradda heç də keçərli deyil. Ona görə də biz konkret olaraq gəlib deduksiyanı inkar edə bilmərik. Bəli, Məhəmməd Baqir Sədrin Aristotelin arasında bəzi münaqişələr var, bunu qəbul edirik. İndi şim yoxdur, nə qədər Məhəmməd Baqir Sədr müvəffəq olub, onun barəsində hələ işimiz yoxdur, onu araşdırmırıq. O da təbii ki, bütün yerlərdə yox, Məhəmməd Baqir Sədr konkret gəlir, deduksiyanı inkar eləmir. Xeyr, özü cavab verir, bəyək dediyimizdə Məhəmməd Baqir Sədr öz kitabında cavab verir. Amma bəzi yerlərdə qeyd edilir ki, tutaq ki, mütəvatir kimi bir məsələdə, onu da gələcək deyəcək. Orada məsələn artıq Aristotellə fikir ayrılığı var. Ümid edirəm dostlar, dərsimiz aydın oldu. Bura qədər inşallah gələn dərsdə mətnə keçərik. İnduksiya və induksiyanın növləri və s. davam edəyərik. Sağ olun dostlar, salamat qalın. Elhamdülillah, Rabbil Aləmin.